Lənkəran şəhər Uşaq Gənclər İdman Məktəbinin Yunan-Roma güləşçiləri Azərbaycan çempionatından qayıdıblar. Yeniyetmə güləşçilər arasında keçirilən yarış martın 14-15 tarixlərində başlayıb. Lənkərandan 12 güləşçinin iştirak etdiyi yarış idmançılar üçün uğurlu alınıb. Belə ki, 46 kilogramda Aras Şükürzadə və 76 kilogramda Nurlan Kərimli yalnız finalda uduzmaqla ikinci yerə layiq görülüblər. Qeyd edək ki, Lənkəranlı güləşçilər bu yarışa Sabirabad rayonunda keçirilən zona mərhələsindən məsiqə qazanıblar. İdmançıların ötən il bu çempionatdan uğuru isə 2 gümüş və 2 bürünc medal olub. Pəhləvanların niyyəti həmin uğurları yenidən təkrar etməkdir.